Bugün Bakı-Sumgayıt yolunda yol kaza hadisesi baş verip, Ford Transit markalı sernişin mikroavtobusu yolun kenarındaki maniye çırpılıp, neticede 5 nəfər ölüb, 17 nəfər yaralanıb. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Liya Bayramova yaralanan 17 nəfərin Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına aparıldığını deyib. Onlardan çoxunun vəziyyəti orta ağır dərəcədədir. Daxili İşlər Nazirliyinin məlumatına görə Bakı-Sumqayıt yolunda faciə səbəb olan mikroavtobus qanunsuz fəaliyyət göstərib. Nazirlikdən AFA Ekonomiksa verilən məlumata görə marşrut üzrə sərnişin daşımanı həyata keçirən 50BL132 dövlət nömrə nişanı Ford Transit markalı mikroavtobus qeyri-qanuni fəaliyyət göstərib. Araşdırma zamanı müəyyən olunub ki, faciəyə səbəb olan mikroavtobusun Nəqliyyat Nazirliyinin Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən fərqlənmə nişanı verilməyib. Eyni zamanda nəqliyyat vasitəsi Bakı-Sumqayıt marşrutu üzrə sərnişin daşıma xidməti göstərmək üçün tələb olunan müvafiq icazə sənədini də almayıb. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş İstintaq və Təhqiqat İdarəsinə bilavasitə tabi olan Yol Nəqliyyat Hadisələrinə dair İşlər üzrə İstintaq və Təhqiqat Şöbəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 263.3-cü Yol Hərəkəti və Nəqliyyat Vasitələrinin İstismarı Qaydalarının pozulması ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Mikroavtobusun sürücüsü Namiq Hüseynov şübhəli şəxs qismində saxlanılıb. Ölənlər Sumqayıt Dövlət Universitetinin tələbələridir. Baş Dövlət Yol Polis İdarəsindən APA-ya verilən xəbərə görə hadisə nəticəsində 5 nəfər dünyasını dəyişib. Bunlar Quliyevə Çinarı Azər qızı, Nəsibov İbrahim Xəqani oğlu, Muradova Roza Eynulla qızı, Quliyev İbrahim Vüqar oğlu və Caniyev Rəşad Füzuli oğludur. Allah rəhmət eylesin.